Bugün saat 15 radələrində Şəkinin Nəriman-Nərimanov küçəsində yol nəqliyyat hadisəsi baş verib. Belə Şəki şəhər sakini Qurbanov Şəhriyar Şövkətoğlu idarə etdiyi 10YF942 dövlət nömrə nişanlı VAZ-2107 markalı avtomobillə Şəki şəhər sakini Mustafayev Samir Məzdoğlunun idarə etdiyi 90MK256 dövlət nömrə nişanlı Opel Astra markalı avtomobil toqquşub. Qəzaya səbəb avtomobillərin qarşılıqlı manevr qaydalarını pozması və yan ara məsafələrini saxlamamaları olub. Hadisə zamanı hər iki avtomobilə ciddi ziyan dəyib. Xoşbəxtlikdən qəza nəticəsində xəsarət alan olmayıb. Hadisə ilə əlaqədar Şəki şəhər polis şöbəsində araşdırma aparılır. Qəzanın dəqiq səbəbləri aparılacaq araşdırmalardan sonra bəlli olacaq. İlqar Əşiroğlu, Əfqan İsayev, Kanal S xəbər.